Əvvəlcə istəyirəm ki, hörmətli izləyicilərimizə ABŞ Dövlət Departamentinin Azərbaycanla bağlı hesabatı haqqında məlumat verim. Çünki bizim imkanımız olub Avropa Parlamentinin Azərbaycanla bağlı o fundamental qətnaməsi haqqında danışaq. Amma bu günlərdə ABŞ Dövlət Departamentinin yaydığı hesabatla bağlı ehtiyac duyuram ki, bizim izləyicilərimizin ətraflı məlumatı olsun. Olduqca prinsipial bir sənəddir. Və demək olar ki, ölkədəki baş verən əsas hüquq pozuntularının hamısına prinsipial qiymət verir. İlk növbədə Azərbaycan hakimiyyəti insanların həyatının qanunsuz olaraq məhv edilməsinə görə qınanılır. Söhbət ilk növbədə burada tərtər cinayətlərindən gedir. Bilirsiniz ki, tərtər cinayətlərinə görə 14 nəfər işgəncə altında məhv edilib və ABŞ Dövlət Departamentində bu məsələyə çox prinsipial diqqət yetirilir və çox prinsipial qiymət verilir. Və bu, Azərbaycan dövlət hakimiyyətinin insanları qanunsuz yollarla həyatdan məhrum etməsinin bir simvolu kimi təqdim olunur. Əlbəttə ki, başqa belə hadisələrdən də söhbət gedir. İkincisi, Dövlət Departamentinin hesabatında işgəncələrə çox prinsipial qiymət verilir. Bu hesabatda həm Xalq Cəbhəsi Rəyasət Heyətinin üzvü Aqil Məhərrəmlinin Bandadel deyilən idarədə məruz qaldığı ağır işgəncələr ətraflı şəkildə təsvir olunur. Həm Milli Şura Koordinasiya Mərkəzinin üzvü Tofiq Yaqubluya polis idarəsində verilmiş ağır işgəncələr təsvir olunur və digər işgəncə hallarına da prinsipial qiymət verilir. O cümlədən Müsəlman Birliyi Hərəkatının fəallarına qarşı işgəncələrə də Dövlət Departamenti tərəfindən prinsipial qiymət verilir. Vurğulamaq istəyirəm ki, hesabat 1 ili əhatə edir, 2022-ci ili. Yəni, daha əvvəlki işgəncələrlə bağlı daha əvvəl danışılıb. Amma 2022-ci ildəki işgəncə hallarına prinsipial qiymət verilib, onların təsvirləri var, ya da o 2022-ci ildə açılmış işgəncələrlə bağlı, belə deyək. Qanunsuz həbslərlə bağlı prinsipial qiymət verilib. O cümlədən Xalq Cəbhəsi partiyasından olan həbs olunmuş şəxslərin hamısının bir-bir ad-badların sayılıblar hamısı. Həm deməli Niyaməddin Əhmədovun, Aqil Hümmətovun, Razi Alışovun, demək Günhan Kərimlinin və digər bizim deməli cəbhəçi dostların və 100-ə qədər siyasi məhbusun olduğu xüsusi olaraq vurğulanıb. Demək, ölkədə sərbəst toplaşma azadlığının məhdudlaşdırılması xüsusi olaraq vurğulanıb. Amma bu zaman, buradan mən xüsusi haşiyə çıxıb demək istəyirəm və hörmətli cəbhədaşlarıma buna görə minnətdarlıq edirəm. Sizin ötən payızda keçirdiyiniz o 3 miting məhz həm ABŞ Dövlət Departamentinin, həm də Avropa Parlamentinin ölkədə sərbəst toplaşma azadlığının faktiki qadağan olunması qənaətinə gəlməsinə əsas olur. Və Dövlət Departamentinin hesabatında xüsusi olaraq vurğulanır. Xalq Cəbhəsi partiyasının islahat tələbi ilə 30 sentyabrda, 25 oktyabrda, 11 noyabrda keçirdiyi mitinglərə polis çox qəddarlıqla yanaşır. Bəzi hallarda miting iştirakçıları hətta miting meydanına gəlməmiş həbs olunub ya da gələn kimi həbs olunub. Və bu da onu göstərir ki, Azərbaycanda sərbəst toplaşma azadlığı tam olaraq qadağan oldu. Çox prinsipial bir qiymət verilib və əlbəttə ki, bizim cəsur cəbhədaşlarımız cəhd eləməsəydilər, bu gerçəklik dünyanın diqqətinə gəlməyəcəkdir. Digər bütün məsələlərlə bağlı, media azadlığının məhdudlaşdırılması, vətəndaş cəmiyyətinə divan tutulması, öz prinsipial qiymətini alıb, siyasi partiyalar haqqında qanunun antidemokratikliyi və real müxalifəti məhv eləmək məqsədi ilə qəbul edildiyi Dövlət Departamentinin hesabatında öz qiymətini alıb və ölkədə bütün fundamental hüquq və azadlıqların məhdudlaşdırılmasına öz qiymətlərini veriblər. Hətta baxmayaraq ki, ötən il seçki keçirilməyib, amma sonuncu dəfə keçirilmiş seçkilərin hər ikisinin qeyri-demokratik olduğu həm 2018-ci ildə prezident seçkilərinin, həm də 2020-ci ildə parlament seçkilərinin rəqabətsiz mühitdə real müxalifətin iştirakı olmadan, real müxalifət tərəfindən baykot olunan bir şəraitdə keçirildiyi də Dövlət Departamentinin hesabatında öz əksini tapıb.
Ona görə də hesabat çox ətraflıdır. Mən öz Facebook səhifəmdə də bu barda paylaşımlar eləmişəm. İstəyirəm ki, hər kəsin xəbəri olsun ki, bu məsələlərin hamısına önəm verilir. Eyni zamanda şəxsimizlə bağlı mənim 2006-cı ildən xarici səfərlərimə qadağan olunması da ilbəil öz əksini tapır Dövlət Departamentinin hesabatında, burada da öz əksini tapır. Və yeri gəlmişkən buradan demək istəyirəm Azərbaycan hakimiyyətinə ki, artıq 17-ci ildir mənim xarici səfərlərimə imkan vermir və mənim xarici səfərlərimə imkan verilməməsi ilk növbədə onunla əsaslandırıldılar özləri üçün ki, mən gedib Azərbaycandakı bu idarəetmənin eybəcərliklərini dünyaya çatdırmayım. Və güya bununla bizim səsimiz kəsiləcəkdir. Amma nə oldu? Baxın siz Dövlət Departamentinin hesabatında, məsələn elə, ölkədə baş verən hər şey barədə var, o cümlədən xalq cəbhəsi ilə bağlı. Bütün məhdudlaşdırmaların hamısı öz əksini tapıb. Mənə pasport verilməməsindən tutmuş, bizim keçirdiyimiz mitinglərin zorakılıqla dağıdılmasına qədər, siyasi partiyalar haqqında qanunun real müxalifəti məhv etmək niyyəti ilə qəbul edilməsinə qədər, Facebookdakı fəaliyyətinə görə və mitinglərdə iştirakına görə cəbhəçilərin inzibati qaydada həbs olunub cəzalandırılmasına qədər, bütün cəbhəçilərin ad-bad, qanunsuz olaraq siyasi məhbus kimi həbs olunmasına qədər hər şey öz əksini tapıb. Yəni, məni pasportdan məhrum eləmək sizə çox şey vermir. Bunu başa düşün. Olsa-olsa Azərbaycana qarşı töhməti artırır. Çünki ilbəil bütün dünya görür ki, siz öz siyasi rəqibinizlə yarışdan qorxursunuz. Mənim ölkədən kənara çıxmağımdan da qorxursunuz. Ölkənin daxilində normal hamı kimi internetdən, telefondan istifadən mən də qorxursunuz. Bizi ofisdən də məhrum eləmişsiniz. Bir sözlə siz rəqabətdən qorxursunuz. Öz rəqibinizlə siyasi rəqabət apara bilmirsiniz. Mən bir neçə kəlmə də Avropa Birliyinin xarici siyasət xidmətinin, yəni xarici işlər nazirliyinin, onlarda belə adlanır. Amma yəni Avropa Birliyinin xarici siyasət xidmətinin ayrıca bəyanatı haqqında danışmaq istəyirəm. Dünən Avropa Birliyi adından rəsmən, artıq icra qurumlarının adından, biz Avropa Parlamentinin mövqeyini bilirdik. Amma bu artıq hökumətin mövqeyidir. Avropa Birliyi hökumətinin mövqeyidir ki, açıq-aşkar və sərt bir bəyanat verilib ki, Azərbaycanda qəbul edilmiş yeni siyasi partiyalar haqqında qanun pluralizmə qarşıdır, çox partiyalılığa qarşıdır, məhdudlaşdırıcıdır, ölkədə birləşmək azadlığına qarşıdır, insanların yarış imkanlarını əlindən almağa yönəlib, ifadə azadlığına qarşıdır, ölkədə sərbəst toplaşmaq azadlığının olmamasını təmin edir və ona görə də israrla Azərbaycan hökumətinə çağırış ediblər ki, ölkədə siyasi pluralizm təmin edilməlidir. İsrarla Azərbaycan hakimiyyətinə müraciət ediblər ki, Venesiya Komissiyasının və ATƏT-in Demokratik Təhsatlar Bürosunun bircə rəyi ilə bu siyasi partiyalar haqqında qanundakı negativlər götürülsün arada. İsrarla bunu Azərbaycan hakimiyyətindən tələb ediblər. Görürsünüzmü, əziz həmvətənlər? Bir, bütün dünya birliyi Azərbaycanda nə baş verdiyini görür, bilir. Yəni, Əli Kərimlinin bir başqasının xaricə gedib gəlməsindən asıl deyil bu məsələ, internet əsridir. Heç nəyə gizlədə bilmirlər. Kimi burada qanunsuz şəkildə həbs edirlər, kimə işkəncə verirlər, kimi siyasi mülahizələrlə işdən çıxardırlar, hansı media orqanını qapadırlar, hansı QHT-yə, vətəndaş cəmiyyətinə qarşı haqsızlıq edirlər, bütün dünya bunu görür. İki, artıq dünya nəyinsə xatirinə, Azərbaycan hakimiyyətinin repressiv əməllərinə susmur. Yəni, Azərbaycan hakimiyyətində belə bir təəssürat var idi ki, indi Avropanın xüsusilə də çox böyük ehtiyacı var Azərbaycan qazına. Rusiya ilə problem olduğuna görə indi onların alternativ mənbələrdən qaz almağa böyük ehtiyacları var. Və güya Azərbaycandan qaz aldıqlarına görə Azərbaycan hakimiyyətinin xalqın başında tur pəşməsinə güya göz yumacaqlar. Yummadılar göz. Həm də bunu açıq bəyan elədilər. Xüsusilə Avropa Parlamentindəki müzakirələrdə çox açıq ifadə elədilər ki, Azərbaycandakı avtoritar hakimiyyət qətiyyən ümid eləməsin ki, bizim Azərbaycanın qazına ehtiyacımız var deyə bu ölkədə insan hüquq və azadlıqlarının tapdalanmasına biz göz yumacaq, yummayacaq göz. Və mən bu günləri artıq inamla deyə bilərəm ki, bu həqiqətən də belədir. Baxın, son günlərdə nə baş verdi? Deməli, İlham Əliyevin təşəbbüsü ilə ki, siyasi partiyalar haqqında
məhdudlaşdırıcı qanun qəbul edilib. Bir-birinin ardınca Venesiya Komissiyası bu qanuna qarşı, ATƏT-in Demokratik Təhsilatlar Bürosu bu qanuna qarşı, Venesiya Komissiyasının rəyi əsasında Avropa Şurası bu qanuna qarşı, Avropa Parlamenti bu qanuna qarşı, Dövlət Departamenti ayrıca açıqlama verib bu qanuna qarşı, Avropa İttifaqının Xarici Siyasət Xidməti ayrıca bəyanat verib bu qanuna qarşı. Ancaq və ancaq müxalifəti məhv etmək hikkəsinə görə ortada nə qədər müxalifət qalıb ki, onsuzda. Siz özünüz bilirsiniz, mənim deməyim biraz düz olmaz. O ortalıqda qalmış real müxalifəti məhv eləyim, yuğ meydandan çıxarım deyə bu hikkəyə görə bütün dünyanı Azərbaycana qarşı qoyub İlham Əliyev. Görürsünüzmü, əziz həmvətənlər? Baxın, dövlət maraqlarını, millət maraqlarını şəxsi maraqlara qurban verməyin klassik nümunəsidir bu. Klassik nümunəsidir bu. Yalnız müxalifəti rahat əzim, seçkiləri rahat saxtalaşdırım, istədiyim adama işgəncə verim, Əlzamin Salayev kimi üsyankar, mübariz insanları məhbəsdə öldürün, Niyaməddin Əhmədovu məhbəsdə öldürün, digər siyasi məhbusları məhbəsdə istədiyim kimi onlara zülüm verim azadlığının naminə, dırnaqarası azadlığı bu əlbəttə, heç kim belə hüquq olmamalıdır. Azərbaycanı bütün dünyaya qarşı qoyublar. Mən qısa müddətdə verilən bəyanatları sizə sadaladım. Və bu nəyi göstərir? Bu onu göstərir ki, artıq Azərbaycan hakimiyyəti seçim eləməli. Neftlə, qazla, terrorla, mübarizə ilə və s. strateji, geopolitik maraqlarla artıq vətəndaşlara zülm edilməsini örtbastır eləmək alınmır. Heç Azərbaycan xalqının da artıq bu vəziyyətlə barışmaq istəyi və imkanı da yoxdur. Ona görə də hesab eləyirəm ki, biz hamımız fərqində olmalıyıq ki, dünya dəyişir. Azərbaycandakı ailə hakimiyyətinin bespir dilinə etiraz günü-gündən artır. Azərbaycan cəmiyyətli təşəbbüskar olmalıdır. Və mən sonda sizlərə müraciət eləmək istəyirəm, əziz həmvətənlər. Baxın, Avropa Birliyi Hökuməti, Avropa Birliyi Parlamenti, ABŞ Dövlət Departamenti, Avropa Şurası, ATƏT, Venesiya Komissiyası bu ölkədə siyasi pluralizmi, çox partiyalılığı, real alternativi, müxalifəti qoruyub saxlamaq üçün səsini qaldırır. Bəs biz Azərbaycan vətəndaşları nə zaman səsimizi qaldıracağıq? Biz də səsimizi qaldırmalıyıq. Və ilk addım olaraq mən sizləri Azərbaycandakı bu hüquqsuzluqla, bu ədalətsizliklə, bu qanunsuzluqla barışmayan insanları ilk növbədə bu gündə Azərbaycandakı hakim rejimin qarşısında keçilməz sədd kimi dayanmış xalq cəbhəsinin sıralarına qoşulmağa dəvət edirəm. Qoşulun xalq cəbhəsinin sıralarına. Və necə ki, bütün dünya səsini qaldırır ki, Azərbaycanda tək partiyalı sistem olmamalıdır, siz də bu addımınızla səsinizi qaldırın, haqqın yanında, nahaqqın qarşısında durun, Azərbaycandakı zülmün daha da genişlənməsinə imkan verməyin və özünüz kimi eyni əqidəni bölüşən insanların gücünə güc qatın və hamımız birlikdə deyək ki, Azərbaycanda tək adam hakimiyyətinin meydan sulamasına imkan verməyəcək. Sağ olun.